Tamam Hamza dostlar. Günaydın. Ben Ruslan Aliyev. Tor Çimin kanalından Hamza'yı salamlıyorum. Bugün de biz The Trigger 2'den Lobici 2. bir 5. merhale gideceğiz. 2 defa yani 2. patkod gideceğiz. 1. Bakın 1, 2, 3, 4, 5 öyle mi? İndiyse 1. yani artık biz İkinci time'ın beşinci round'unu gideceğiz. Görünüşü sniper mərhələsindeyiz hal-hazırda. Buralar qorumalıyıq. Kəllədən hara gəlirsən? Bax hara. Bax da, bax da, indi bax. Lan. Bax ikisi birdən getdi. Əla bir şəkildə qazanacağıq bunları. Düz ürəyindən vurdum ey bunu. Ben burada bir pul kisəsi var, onu da vuracağım. Ona tər dəymədi ya. Aha, indi dəydi. Mesela bir önəmi qalmadı. Aha, pul da ki 1175 dollar idi. Hə dostlar, baxın. Bunu da təpəsindən qoyacağım. Vurğun dənliyir bunlar. Vəssalam, indi isə bu gəlir. Bunu da təpəsindən vuramadıq. Ürəyindən vurduq. Hərqi həyatda belə zombilər olsa yandıq. Bunlara güllə çatar mı? Aha, kafa vuruşu. Dostlar, bunu da alaq. Qaldı 28 saniyə vaxtı. Ay, dəymədi. Yine dəymədi. Son anda, son anda. Və tərtəmiz oldu. Əla. Əla. Bu tema için dostlar. Bundan sonra Into the Dead 2'nin hileli versiyasının videosunu çekeceğim. İnşallah Allah'ın izniyle. Ama ondan evvel bu telefon zil seslerinin 100'e kadar gitmek lazımdı. 100'e kadar gideceğim onu. Sonra hemen yani çekmek lazımdı. Bu mu hocam ha? Vesselam. Birinci tamamdır. Bu Paulino. Результат. Ага, все. Уровень техники, чтобы повышать доход. Ха, deyir ki, yüksəldin səviyyənizi və qazancınızı çox daha artırın. Yaxşı, indi ikinciyə gedək. Hər şey yaxşı olacaq dostlar, bəli. Əlimdə Glock var 2 dənə. Çox gözəl silahlardır. Gözəl bir şəkildə qazanırıq. Bu oyunu yüklüyün dostlar, həqiqətən yaxşı oyundur. Mən bəyənirəm bu oyunu. Oynamağı qəşəkdir. Həqiqətən. Görmüşsünüz, qrafiklər superdir da. Nəsə, qapı açıldı. Buradan gülləmizi yığaq. Qaz maskası lazımdır bura girmək üçün. Yədir. Aha, devam edelim. Burada ne var? Aha. Sonra buradan irəlləmək lazımdır. Biraz güllə toplayayım. Ha, güllə tamamdır. Güllə tamamdır dostlar. İndi oy, bu nədir ki? Niyə partlamadı? Ha, partladı. Всё. Thanks. Vəssalam. Hazırdır. Bu nədir? Çox pis. Жизнь очень плохо. Yaxşı, davam eləyək. Задание выполнено. Yine 7000 dolar gəlir götürdük. Sten MK. Bu silahlar hay şey PUBG-də yox. Xoşma gəlir silahları. Gözəl silahları var. Nəsə. 3-cü mərhələyə keçək. Baxın, bunu tamamladıq. İndi yeni bir mərhələ. Buradan 3-cü yarış çıxır bizim mərhələmizdə. Vertolyot mərhələsidir, görmüş olduğunuz kimi vertolyotlar var. Görmüş olduğunuz yerdəki zombiləri, düşmənləri məhv eləmək lazımdır. Bura hardasa, baxın bu titandır.
Neyse görmedi bu boyda vertolyotları. Neyse dostlar şimdi burada hindi temizlemek lazımdı zombilerden. Çünkü vertolyotlar iniş elemeldi. Bakın buradadır. Bakın. Temiz bir şekilde almak lazımdı ki bunları temizleyelim. Şimdi bakın. Görmüş olduğunuz kimi 34 kaldı, 32 oldu, 31. Ağır silahdı elindeki oyunda yani. Ya bir defa ölmürük uzak mesafe olduğuna göre. Bakalım şöyle indi ne olur. Yedi nəfər qaldı. Bir dəqiqədən çox vaxtımız var, Ələk. Bacaracaq. Əla. Göy cırmaqlayır. Canıvı cırmaqlayım. Əla. Ve tamamdır. Ve tamamlandı dostlar. Artık bu üçüncü idi. Ve dördüncü merhaleye başlayabiliriz. Ve dördüncü merhaleye başlayabiliriz. Mozgopil. PUBG'de olması da var. Hoşuma gelmedi. Yakın mesafesi vardı. Скорость высокая, достигаем средняя скорость. Урон 1920. 1920. В этом оружейник. А вы знали, что для триггера 2 поддерживает различные геймпеды? А, дырчи. Геймпед дыр достиглир. Д триггерчи. Burada bir pauza verin dostlar. Ha dostlar, artık geri geldim. Bu mərhələni tamamlamışdım da, yəni. Baxın bunu. İndi isə bu dördüncüyə keçək. Ha dostlar, biraz internetdə problem var. Sürət aşağıdır biraz. Artıq 1 MB saniyə sürətdədir. Ona görə də belə kənd yerində Wi-Fi-də yəni. Spirsiz bu jivaşin. Buradan bunu silək ki sonra asan da olsun. Yaxşı, devam edelim. Bu nedir? Harada gösterir. Bunları temizle. Ha, süratli bir şekilde. Ela. Bir dünyanın ne kadar indi? İçine sıçtılar. Bu nedir? Kamikaze. Sağ ol var. Kamikaze de yoktur. 100% şöyle gettik. Ara gitmek lazımdır. Bəli, bura. Aha. Kırışa help. Flagom, ha. Ha. Kömək. Kömək istəyir. Biz onu kömək eləməliyik dostlar. Ama özümüzə kömək lazım olacaq deyəcəm. Onu da tapanca yaxşı. Parça versələr silahlar açardı mı?
İki tane de zombi girdi çağrı. Yaxşı devam edelim. İndi isə biz 16 bin dollar götürdük dostlar. Az değil, hakikaten. İndi 5-ci ve sonuncu mərhələmizi oynayacağız. Bu tarz videoları beğenirsiniz. Lütfen beğeni işarəsindən basaraq abunə olmağı unutmayın. Çok sağ olun, salamat kalın. Demirəm hələ ki, çünkü hələ videonun axırıdır. Ne oldu ya? Mənə. Yaxşı, indi dostlar, artık yenə internetin görülmüş olduğunu sümün nə dərə zəyv olduğunu görürsünüz. Yaman ey. İxri slişkom mnoga razçilisici. Sibə put asqılışını. Ha, dostlar, indi pauza verəcəm. İndi pauzadan sonra devam eləyək. Ha dostlar, artık 5-ci mərhələyə keçək. Bəli, bu mərhələdir. Bu mərhələdən sonra vidalaşacağıq. Deməli, help nöqtəsinə gəlmişdik. Burada bayraq var idi deyəsən. Var oldu, bayraq yoxa çıxdı. Yoxsa nə oldu? Bayrağı götürürlər. Ha, bu benzinleri option generator aparmalıyıq. Benzinleri bu generatora getiririk. Bəli, benzinleri götürürük, aparırıq generatora. Benzin 20 metr uzaqlıqda, 30 metr falan. Yola çıx ki özümüzə. Vaxtında gedək. Vəssalam. Deyir ki, stroyu, nəsə, ha. Əsas darbazanı tapmaq lazımdır. Работает как часы найды. Ha, su tapmaq lazımdır deyir. Suya ehtiyacı var adamın. Ha, parça. Aha. Parça verdi. Bu hardan gelecek? Yürü. Aha, oradadır, oradadır. Parça vermedi. Yaxşı, devam edelim, görək başımıza neler gelir. Hızlı olacaksınız arkadaşlar. Böyle hızlı yaparsınız. Evet. İndi isə bitti 5-ci mərhələmizdə artık. Mağara mənə. Hə dostlar, 5-ci mərhələmdə bitirdim. Görmüş olduğunuz kimi. Və özünüzə yaxşı baxın. Çox sağ olun dostlar. Videonu beğenip like atmağı kanala unutmayın. Yaxşı, videoya like atarak kanala abone olmağı unutmayın dostlar. Çok sağ olun. Salamat kalın. Özünüzü yaxşı baxın. Toru kimi kanalından anımıza öz saygılarımı çatdırıram. Sağ olun. Salamat kalın.